Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son günlər bəzi sosial media hesablarında güya işsiz şəxslərə 200 manat ödənişin verilməsi ilə bağlı yayılan məlumatlar həqiqəti əks etdirmir. Oxu24.com xəbər verir ki, bu barədə Dövlət Məşğulluq Agentliyi məlumat yayıb. Rəsmi məlumatda bildirilib ki, hazırda məşğulluq haqqında qanuna əsasən işsizlik müavinəti adlı bir ödəniş növü mövcud deyil. Yalnız işsizliklə sığorta ödənişi adlı sosial təminat növü var ki, bu ödəniş də yalnız qanunla nəzərdə tutulan hallarda ödənilir. Yəni, əgər vətəndaşın əmək müqaviləsinə dövlət orqanının və ya hüquqi şəxsin ləğvi, işçilərin və ya dövlət qulluqçularının sayı, statların ixtisar edilməsi və ya müddətli əmək müqaviləsinin müddətinin bitməsi ilə əlaqədar xitam verilibsə, onun işsizlikdən sığorta ödənişi üçün hüququ yarana bilər.